Qarabağ müharibəsi vətən müharibəsinə qədər ki və vətən müharibəsində status alan şəxsləri əhatə edəcək zəfər alt sistemi artıq fəaliyyətə başlayıb. Xəzər Xəbər xəbər verir ki, sistemin yaradılmasında məqsəd şəhid və şəhid ailəsi statusu alan müharibə ilə əlaqədar əlilliyi müəyyən edilən şəxslərə və müharibə veteranlarına dair məlumatların qurumlar arasında mübadiləsi mexanizmini təkmilləşdirilməkdir. Kimlər müharibə veteranı hesab edilir və şəxsin müharibə veteranı hesab edilməsi üçün hansı sənəd tələb olunur? 1994-cü il mayın 12-sinədək Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda aparılan döyüş əməliyyatlarında iştirak edən bütün iştirakçılar və 1994-cü il 12 may tarixindən sonra döyüş sonrasında hərbi xidmət keçərkən yaxud döyüş sonrasında döyüş tapşırığının yerinə yetirilməsi ilə bağlı izamiyyətlərdə olarkən bilavasitə döyüş əməliyyatlarında iştirak edən və həmin döyüş əməliyyatları ilə əlaqədar xəsarət almış hərbi qulluqçular müharibə veteranı hesab edilirlər. 2022-ci ilin yanvarın 1-dən etibarən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adının verilməsi ilə bağlı tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 29 dekabr 2021-ci il tarixli 3088 nömrəli sərəncamına əsasən 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək olan dövrdə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş şəxslərə müharibə veteranı adının və Azərbaycan Respublikasının müharibə veteranı vəsiqəsinin verilməsi, habelə müharibə veteranlarına Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təyin edilməsi və ödənilməsi şamil edilir. Şəxsin müharibə veteranı hesab edilməsi üçün müharibə veteranı vəsiqəsi tələb olunur. Qeyd edək ki, hazırda vətən müharibəsi iştirakçılarına müharibə veteranı adının vəsiqəsinin verilməsi və prezidentin təqaüdünün təyin edilməsi istiqamətində işlər aparılır. Qanunvericiliyə uyğun olaraq onlara müharibə veteranı adı və vəsiqəsi xidmət keçdikləri qurum tərəfindən veriləcək. Həmin qurumlar onlarda xidmət keçən və 2020-ci il sentyabrın 27-sindən noyabrın 10-una dək ölkəmizin ərazi bütövlüyü uğrunda döyüşlərdə iştirak etmiş şəxslərin siyasını Nazirlər Kabineti ilə razılaşdırmaqla müharibə veteranı adı və vəsiqəsi verəcək. Həmin qurumlar müharibə veteranı adı və vəsiqəsi verdikləri şəxslər barədə məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt Sisteminə daxil edəcək. Yekun mərhələ kimi həmin məlumatlar əsasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi müharibə veteranı adı verilmiş şəxslərə prezidentin aylıq təqaüdünü təyin edəcək. Təqaüdün təyinatı müharibə veteranının müraciəti olmadan və heç bir sənəd təqdim etmədən e-sistem üzərindən proaktiv qaydada həyata keçiriləcək. Bu barədə həmçinin təqaüdlə bağlı bank kartını hansı bankdan alacağı və s. haqqında SMS vasitəsilə müharibə veteranlarına məlumat veriləcək. Hansı ayda təyin edilməsindən asılı olmayaraq təqaüd 2022-ci ilin 1 yanvar tarixindən hesablanaraq vətəndaşın bank kartına köçürüləcək.